Bahçede, gece kulübünde, genç kızlar arasında dava düşüp. Reportun haberine göre hadise Nesimi rayonu Bülbül prospektinde yerleşen gece kulübünde baş verir. Belə ki, 2000-ci il təvəllüdlü Qurbanova həm yaşıdı Qasımova ilə əlbəyaxa dava edib. Dava klubdakı müştəri oğlan üstündə olub. Hər iki qadın xulqanlıqda şübhəli bilindikləri üçün Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb.